Şəbiş, Bilbil, Şəbiş eşidirsən? Eşidirəm, eşidirəm. Şey, mənlə sevgili olarsan? Hə. Qətiyyən razı olma. Yox. Niyə ki? Stolun üstündəki açar. Maşın açarları deyil, evin açarlarıdır. Fikir səni ev atıb o məsələ. Sən korsan amma mən buradan hər şeyi görürəm. Əlindəki iPhone telefon, telefon deyil, zajqaqadır. Hardan bildin? Əsl telefonun cibindədir, 35 manatlıq Samsung. Az kül başıma görmürsən yolçunun verdiyi? 50 qəpiklik karvan siqaret çəkir. Qolundakı rakovka türmədə olub, kül sənin başına. Şəbiş, sənin pis xəbərin var. O sorğu var idi, 35-40 dənə qızın var. O bratanı bu bratandır. Yaxşı da. Şəbiş, tez məkanı tərk elə. Şəbiş, Şəbiş! O Zakir niyə gəlməyib? Allah həmişə işləmədi, atası qoymadı. Ala deyə zəng eləyir. Ala tez bir dənə diskoteka mahnısı qoy, tez ol, zəng eləyir, tez ol. Barmen, tequila ver. Alo. Harda sola? Ala Enerji klubda. Nə gözəlsin. Burada sola. Nina da da parlaş. Kızım yavaş dişlesene. Ala, biz hansı qız burdadır? Zafka. Hansı qız? O mini yufka girənə. Ay qız yaxşı da, yavaş. Zakir dur gel enerjiye kanka. Ortam yanıyor. Ay gələ bilmirəm, gələ bilmirəm. Dis-moi où est ton papa, sans même devoir lui parler, il sait ce qui nous Əcəsi bilərəm. Ey baba! cache. Mais dis-moi où est ton papa, sans même Əlləri qurusun. Min dəfə demişəm sənə davam eləmə. Nə kilo qoyublar uşağın sir sifətliyi. Kim olsan nəsə? Ya bu elədim. Bir dəfə demişəm sənə doyurmayacaqsan. Aa, sönmə, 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 sönmə. Sən kimsən? Qorxdun ala mişoppa. Görmürsən cinəm. Arzular budur. Nə istəyirsən tez elə. Məşqə gecikirəm. Arzularım? Arzularım ev, maşın, şəhərin mərkəzində obyekt, qızlar, yaxta, dollar. Dollar var. Ala, texnoloji cinəm mən. Görmürsən, hə? Texnologiya istə məndən. Texnoloji cin? Onda bir dənə qəşəng telefon. Yekə ekranı olsun, qəşəng şəkil çəksin, batareyası zor saxlasın, iki dənə də kart yeri olsun. Daha digdən öz telefonumu ver də mənə. Gələ götür. Micromax-dır. Micromax? Öz telefonundur. Nə istədiyini bilmək həmişə yaxşıdır. Sən də nə istədiyinə qərar ver və öz Micromax-ını seç. Cin, ay cin. Telefonu qoydun demədin, e? Balam, sabah 14 fevraldır, mən nə alacaqsan? Ha, basın maşına. Ay mama, Natiqi qaçırtdılar. Uşaqlar, hər şey bomba kimi 14 fevraldan qurtardınız məni, əsl dostlar. Lümbinin ənəni, fitdini, şinini məhməz, yəni ki, araq deyən ağızdan xeyir gəlməz. Maşallah. Halal olsun. Məhəllədə sizə hörmət qoymurlar. Görmə qabiliyyətiniz zəifdir. Ayaqlarınız duz yığıb heç kəs sizi daş kəsəndəki obyektə saymır. Atanız sizi qaralayıb. Başınız ağrıyır? O zaman ala bir 100 dollar. Keçdi mi baş ağrı? Bəlkə atana 100 dollar təklif edəsən. Ata! Ata! Ayaqdan duzları qaldıran dollar. Hoppa! Qardaş sana. Gözlərə dərman Benjamin. Görürəm, görürəm. Hamı xoşbəxtdir, bəs siz dollardan istifadə etmirsiniz? Kaçma da bir nefer, kaçma! Kaçmaz! Kaçmaza! Kaçmaz! Adam heç vaxt atasını əlini bıraxıb yola qaçmaz. Nə? Kaçmaz? Qaçmaz deyirəm. Kaçma! Ata! Oğlum! Küçüktüm ellerimi niye tutmadın baba? Şimdi hesap verme bana, duyamam seni arka sıralardan. Ay qardaş, mən qaçmazı getmək istəmirəm. Deyirəm ki, adam yola qaçmaz. Kaçmazdan adam kaçmaz, kaçma! Havalı. Efendim abi. Aa, Türkçe ha. Evet ya. Bomba kimi. Evet. Ne qəbir olmaz. Sumqayıt temasım abi. Olsa da çatıb tema. Evet ya, Sumqayıt. Gələ məsafəni dəyişimi. Abbas oğlu. Tamam baba. 20 qəbir olmaz. Məşhur. Asos deyil. Ala qaqaşım, ürəyin nə vaxt istəyir gedək. Ala gecə neçədə olur olsun. Ala nə papa, mən papa priznavat eləyənə oxşayıram. Məni qoxa salma, özün gör nə edirsən. Götür. Dollar qalxanda. Allah Akifi görməmsən. Presyondayım, unutuldum, aldatıldım. Açkımı mən ala, hara gelsən? Xaricilərdə, Ata yolka işıqlarını yandıraq da. bizdə. 1000 dəfə demişəm o yolkanın işıqlarını yandırma, işıq pulu yazır. Yolkada ışıq yanar da. Azayın axır dədən vermir, mən verirəm işıq pulunu. Boy. Oğlum bir dənə sabran ver də. 4 manatdır sabran. Axsaqqa. Ala skor uçağı. Ala skor ya. Ay ay kişi. Ala gözlüyün gələn. Ay mən qartopu oynamağa çıxım da. Soyuqda olmaz. Nə olar mama qurban olum. İndi olar. İndi elə. Evlat təhdid edirəm qartopu oynamağa. Günümün ikisi araba bax məni. Fazıl əmi? Allah haqqı evdən dedilər, dedilər Fazıl əmidən alma. Xaricilərdə, Həyatım mən duş qəbul etməyə gedirəm. Su kəsilsə ehtiyat suyumuz var. bizdə. Az məsmə! Hə. Az su kəsildi orada bir vedə su ver. Vay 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 vay. Qaqaş görüm, köhnə uşaqlardan məhəllədə kim qalır? Bas bayralı 15 qəşəng gətir. Danışığını sən. Baxın sxotkaya zada da sağrallar. Sən belə bir şeylər bilməzsən. Alo, çayxanadayam, gec gələcəm. Gedirək də o yıxıl yat. Sən də gəlib salcım təqvimin altına indi. Gecə evə gələndə. Arvadıma qurban olaram. Gəl öpün barışaq. Az uşaqların yanındaydım da, mən ona görə xod gedirdi. Xaricilərdə, Allah kabul etsin kızım. Allah ne muradın varsa versin. bizdə. Ay bibi Nəzirdir. Hani ben görüm. Doldurun buraları. Bir dənə ey bibi. Hadi evde gelinlerim var. Bak bana görüm bu sikir kesti. Sinik kes bibi. Sinir kes ha. Əzizlərim, qız gördünüz gözünüzü yumun. Zinadan uzaq gəzin. Alo. Hardasan balam? Ağası yastayam, hadi boy ver. Gəl də. Sən yat, mən gələcəm. Nə ciddi danışsan la? Sevgilim də Sən bizə nə Allah sən. Balam mən sənə bir söz demək istəyirəm. De. Balam biz çox kasıb ailəyik. Bəsdir də Akif, sən onsuz da hər 14 fevrala yaxın belə eləyirsən. Keçən il də dedim Papa rəhmət gedib. Sonra avtobusda gördüm. Ay qız kimə ya? Ha aşkım. Gecə bəlkə gəlimsə. Yaz boy ver hə. Köpək oğlu de. Oxşadı qardaşlar, bax sevin. Allah mübarək eləsin. Yanın yengə qırmızı kart qaldırdı. Ay bibi gəl bura görək nə olub. Ay bala nə olmazdı? Gəlinin atası bəyimizə patkat girib. Mən də qırmızı verdim ki, qoy bəy gəlinə 11 metrdən vursun. Necədir? Həlidir ana. Onda bir dənə vağzalı, dənə. Kişilər. Ala Fazil. Hə. Axşam bəkərəm gedək bir dənə nəl ataq. Gedək, gedək. Arvadlar. Durma evdəsən? Hə. Az söhbətlər var, indi keçirəm sizə. Yaxşı. Kişi əri kişi ilə tutub. Gəl, gəl. Ala gördüm ki, söhbət oyan bir yanlıqdır. Əl atdım beldən şoşkanı, lart soxuram çıxardıram. Dedim ala Çığa evdə bir dənə tokuracaq taxa bilmirsən indi belə. Xaric. Bizdə. Bugünkü verilişimizin qonağı zil səsli Maral Tahir qızı. Buyurun Maral xanım. Zahur bəy nə oldu sizə? Oğlanlar. Seyfullah toya gələcəksən? Allah ha. Altın yaşlı da giyinə çıxar. Qızlar. Az indi qaçıram parikmaxıra. Saçımı, manikür, pedikür, bir də qaşlarımı aldıracağam. Oradan qaçıram paltar götürməyə. Az deyir toyda bir dənə oğlanlar olacaq. Birinə soxacam özü. Doktor rentgen cavablarına bax da. Mən hardan görüm sənin bu rengemin cavablarını? Bəh, bəh, bəh. Sənin böyrəyinə daşlar, onu təcili şəkildə əməliyyat et. Çox sağ ol. Sən də sağ ol. Etibarsız öp. Ənə nə oldu? Atdılar bizə. Xaricilərdə. Bu gecə Los Angeles bankına girib 10 milyarda biz sahib çıxmalıyıq. Bizdə. Camaat gedib prosesor gətirir, maqnitofon gətirir. Bu nə gətirsə yaxşıdır? Hə. Mercedes. Maşını? Amma tuman nə Mercedes maşını. Kurbanın başı. Kurbanın başı. Xaricilərdə. Bankdan oğurladığım pullar cəbdədir. Götürmə pulları ondan. Bizdə. Lətif, çıx da dayda. Ağaz giz-giz danışma, camaat bizə baxır ə. Hazırlaş 20-si çıxıraq. Çıx, çıx. Abone. Pullardan kim var? Hamısı burada. Hamısı buradadır. Şeydullah müəllimin anasına bir salavat. Şeydullah müəllimin anasının anasına bir salavat. Şeydullah müəllimin var yoxuna salavat. Bırak, bırak, bırak. Sən sürət ol bayrağı. Cəmaət, əgər bir qohumunuz rəhmət gedibsə, onun yuyulması, yeridən götürülməsi, yüksək səviyyədə ağlaşma 3-7-40 hamısı razılaşma yolu ilə. Buna görə meydimi yerdə qoyma.com-a girib məni tıkla. Mama bir dənə bu qıza bax da. Jennifer Lopez'dir ki. Elçidə verəyirəm amma. Qızınızı oğluma istəyirəm. Verdim getdi. Ha bir dənə qızımızı görərdik. Hara gəlmişik? Hamısı rətqansı billədir ay mama. Qaçdıq, qaçdıq. Dur. Xaricilərdə. Mafya arxamdadır. Bizdə. Keç görüm. Abalam, nə vaxtacan sıçan pişik oynayacaq? Gəl bu evi kirayə pulsunu ver. Sabah çatdıram mən çıxa Allah haqqı. Sabah çatdır. Müştərilərlə artıq ünsiyyət qurmayın. Oldu Rafiq müəllim. Ağaz Lətiş. Də nə var Lətiş? Bəs sizdə hər çörək yeyən klientə verdin. Aa. Ağaz nömrəvi deyirəm ki, giz danışma, cəmaatın apar xaşım ver. Yenə evdə siqaret çəkirsən? Ay köpək oğlu. Ey köpəyin oğlu, mən nə demişəm? Siqaret çəkməsənə də. Can, qurban olaram, divanda yat, divanda. Dur ayağa. Dur. Ayağa dur. Demişəm hələ yerimdə yatma. Yəni 27. Xaricilərdə. Xanım narahat olmayın, ambulans yoldadır, əraziyə yaxınlaşır. Bizdə. Ağaz, dedim çıxıb gəlir də yoldadır. Əşi çerez qoşu zapravka gəlir, maşını benzin vurduracaq. Get hara istəyirsən şikayət eləyə. Demək o köpək oğlu. Ata gördüm sən mamaya deyəcəm. Hə, gəl bu qocuva aynı oyna. Bazı deyəcəm. Zatma nəhlət, aman kimi gözüm doymur. Ayzi bey də toxası aldım məni. Daha çox opera musiqiləri dinləyirəm. Çünki opera musiqisi insanın ruhunu sakitləşdirir. Aha, bir də klassik musiqilər. Məsələn, Chopin. Bağışlayın, papanın telefonu idi, məndə qalmışdı. Bırak necəsən? Sağ ol. Bir dənə sabah bu tutsun milyoner ola. Baxma adam zat saymarsan. Ayıb olar ha, bırak, nə deməkdir? Bir gün sonra. Qardaşım. Nə qardaşım, Allah Mən evdən alsın. Nə lazım ala? Bayra bayra ha. Lazım. Atın ala mı bayra? Oyna balam. Xaricilərdə. Ata mən imtahandan kəsildim. Deməli yaxşı hazırlaşmamısan. Bizdə. Niyə oxumursan baba? Bax azarın nədir? Heydi dayı uşaq. Sakitdir azarda. Sənə ölüm. Ölüm. Öl. Xaricilərdə. Qara, siz artıq əl arvad deyilsiniz. Bizdə. Ay hakim qardaş, boşanmışıq. Mənlə uşaq ev düşür də. Ev zad yoxdur. Demək gəl ev. Necə yəni ev yox lan? Yandıraram özümü ye. İnşallah Allah qoysa bu yaxınlarda 20 yanvarda bu sözləri eşidəcəksiniz. Gəl, gəl Ağdam, Şuşa, 2 dənə boş yer 5 manatdan. Hayır, 4 manat apararsan. Hala gel, dola burada Ağdamı 4 manata. Gel kişi tutur, gel, çıt. Get tez elə, tərpənni. Bir nəfər xaricilərdə. Mən sizi məhkəməyə verəcəm. Məhkəmədə görüşərik. Bizdə. Davay, qaz yanından ki soldan çıx da. Sınım onu Nazim. Lan! Davay, Nazim! Nazim! Adam kimi sür də! Nə deyirsən ona? Ay Cabab oğlan, mən sizdən deyildim. Nömrəmi götür 278 98 055 ilə. Bir də məktəbdən şikayət gəlsə, sənin mən qulağını vuracağam. Deməli məktəbdə siqaret çəkir. Oldu müəllim, biz özümüz lazımi tədbirləri görərik. Ya Allah! Nə? Gəl! Beni bir çaldırır mısın? Qəşəng gelmiş ya. Qəşəng. Dayı bir çaldır da ne olacak ki? Seyr, bu günkü vay necə alındı? Bu eskalator qalxıb düşməkdən bezdi. 200-cü dəfə necə fırlanır. Mən 28 molun belə deyim də, işçilərə bu qədər eskalatora mindim. Amma biz bu günlər keçdik. Təşəkkür edirik 28 molla. Mal Ticarət Mərkəzinə. Bizim transseksualımız. Danış, danış. Siqareti tərk etmək üçün kursa yazıldım. Mən o kursa mənim götümü qoydular. Bilinir də yəqin ki. Baxım. Bilinir. Nədir la? Apa da yox. Baxın. Apa nədir la? Yox, la papa da la. Ya bir daha də ikinci anı biraz uzadaq. İndi bilinərdə də bundan artıq. İndi biraz bunu mənə indi. Hə, bax, mənə bax, əsas aparatdadır. Hə, Apa onu bilinir. Söz söz eləmə, eləmə, eləmə. Kukuliku. Ay Şaxta baba. 31-i gəlirsən, gəlirsən, gedirsən, bəlkə qalmaq istəyirsən. Namussuz Şaxta baba. Bəs qar qızı alacaqdın, həmişəlik bizdə qalacaqdın. Yorğan ortardım üstüvə, tullanım sənin üstüvə. Qoşa təpi yatım çənəndən, nə xod gedirsən gələndən. Yolka qurublar şəhərdə, pis düşmüşəm bu şəkildə. Sevir səni qonşumuz şəkili də. Kukuliku. Oyan səhərin sübündən, dur qan alın belindən. Ceyranlarımı yəhərlə, ədə dabay Osman ey bizim şəhərdən. Kukuliku. Bu bayram da yedik aş. Həmin hə? Nə? Aş! Səhər gedib yeyək xaş, az cəmaatın qızına sataş. Uşaq poxa deyir kakaş, nömrə birdir stres balaş. Ağladır məni Volkan Bektaş. Tek taş, kukuliku. Qonşumuzdur Bilgeys, saçındakı gülləri verib Edelweiss. Salam aleyküm oğlum. Salam aleyküm. Buyurun. Mənim üçün Türkiyə qutu düzəlt, uçmaq istəyirəm. Nə oldu bibi? Kutu? Şey, nə deyirlər ona? Hə, paket, dur paketi deyirsiniz. Hə, bax ondan. Bu dəqiqə. Bilet hazırdır bibi. Qalsın bura çıxanda götürəcəm. Burada tualet arada biraz böyrəklərdə problem var. Sakin son tərəfdə. Salam abla, mən təcili Dubay bilet hazırlayıram. 2 günlük təcili kiliyyət gözləyir. Hasan, gecə çıxıram. İşdə tərpənmişəm. Götür. Çox sağ ol oğlum. Maşallah Allah korusun. Ay, biletlər qarışdı, bibi getdi Dubaya. Ay bibi. Hə. Deyəsən pensiyaya çatmır ha. Niyə ki? Dubaya nə fikirsən? Nə Dubay? Dubay nədir? Mən Dubaya getmirəm.